Əziz dostlar, az öncə də qeyd etdiyim kimi Azərbaycan telemekanında bir ilkə imza atacağıq. Yəni ki, səbəb nədir? Əslində, bir çoxlarınız ola bilsin ki, soruşdu ki, axı, nə mənası var? Su, dolçanın, kartın və s. Biz çiməciyik burada. Amma niyə? Mən Kamal Dənizi yoxlamaq istəyirəm. Necə? Şəlalələrdə, dağ çaylarında, dənizdə kifayət qədər üzmüş bir insandır. Heç vaxt bu insan olmayıb, deyir bir şey, studiyanın içində kimsin, necə deyərlər? Birinci dəfədir. Və ona görə də bizim oyunun şərtləri çox sadədir. Qarşımda kartlar var, bu kartları da qarışdırırıq. Əgər kimdə daha çox sayı çıxdısa, sayı çox olan insan, bax, bu istəkanlardan birini götürüb, qarşı tərəfin kimdirib, belə deyək. Ona görə də mənə belə gəlir, biz başlaya bilərik, kartlar qarışdırılıb, kimdə sayı çox uğurlar, sənə də, mənə də, Kamal Dəniz, nə sözün var, nəsə sözlə olamaq üçün? Yox, maraqlıdır, baxaq görək nə olur da. Və səlam, klasik cavablardan biri. Gedə bilərik. Ha, bir də, nəzərin çatır mənə də qatımda kartda. Əlbəttə, bir də bu kartların içində Joker də var. Əgər Joker kimə çıxsa, o artıq dolçayla, istəkanla yox, dolçayla digər, yəni ya mənim, ya Kamalın üzərinə stokəcək. Hazırıq. Ya bir eləyək. Eləyək, nə tədiniyəsə? Üstəkilərdən 5 dənəsini qoyuruq qırağa, növbəti gəlir. Olur. 1. 1. Niyə birini sən çəkdin? Yox, gəl qataq. Yox, niyə birinci? Hə, yaxşı. Yaxşı, sən çək. Birinci sən çək. Altı, doqquz. İndi mən çəkirəm. Nə tərbəslə? 1, 2, 3. Joker. Dəyişə bilərik. Dəyişmək haqqım var, Kamal. Dəyişmək haqqım var. İstəyirsən bir də seçək. İstəyirsən bir də seçək. Yəni, razısansa qrafikayla, yoxsa mən gəlirəm. Gəl bir də seçək. Gəl çək. Bir, iki, üç. Ah, yenə mənəm. Baxdan. Yenə sənəsə. Sən biri də dəyişək, atılar üçdən. Dəyişmə. Gəl dəyişək. Dəyişmə. Gəl. Mən belə oyunlarda heç vaxt şansım gətirmirəm, amma büyünləri çox şansım gətirir. Gətirmədim. Gedək. Səndən yaxşı kart olur. Gedək. Ciddi. Bir altı. Ən az sayında mən çəkdim, yələ məni qutdum. Görəcək. Adın olsun Allaha. Gedək. Bir, iki, üç. Dördüncü də bu. Deyirəm, sənin bu priçoska, Elvis Presley'nin priçoskasını oxşayır. Ya sən... Vəziyyət dəyişir. Vəziyyət, deyəsən, dəyişir. Başlayaq. Nəfəs alandı ilə. Lazımdır. Yüz faiz dəyişdirək.
Yox, mənim suyum var, narahat olma. Sən... Hazırsan? Nətər? Başla. Deməli, bərabərə gedir deyəsən, götür. Onu çəkməyim də. Bəsdir də, incitməyim də. Məsləhətdir. Hə. Problem yoxdur. Məncə yox. Bax, gör, nə düz qalıb, iki qart qalıb. İndi mən çəkirəm, hə? Hə? Mən çəkirəm. Sən bizi bilmirəm. Oh, oh, gəlsin. Biraz qurumuşdum, ona görə. Bir yenə oynayın. Bir krafinkamda hələ su qalıb. Deməli, ondan bura süzmək olar. Olar. Qarın. Deyib, qarıxma. Qarıxmasan, ala. Sən qarışdırsan mən. Deyir, mən qarışdırım. Mən çıxardıram sən. Qırağa qoyuruq, yoxsa yox? Məsələyə sən. Dey, sən dey. Nə tərliyirsən, mən... 6? 8. 8? Mən 9 ya 10 çarşmıcam. Ha, əgər... İndi mən çəkirəm, hə? Çək. 1, 2, 3. Hə, tay, olmadı da bu, bir dəfə jokerim. Diyanda diyan. Peki, bura. Vəssalam, bununla yekunlaşırıq. Gözləri yumursan. Mən sağollaşaq bəlkə sonra. Sağollaş. Əz dostlar, bax, mən Kamal Dənizi sınamaq istədim, amma o məni sınadı. Mən səndən o dağ dərələrdə, şəralələrdə kimə bilərəm, yoxsa yox? 100%. Ona görə də... İmtihandan keçdim. Əla. Az öncə saç düzümə görə, Pamel, sənə təşəkkür edirəm. Qiyimim X-Men kişi qiyimləri mağazasından idi. İnşallah gələn həftə eyni saatda ümid edirəm görüşmək ümidi ilə. Həllə... Sağ olun. İstəyinə çatdı. Deməli, mən biz onların 4 dənəsini çimdim. Çikrafi. 2 dənə.